Akşamınız xeyir. Kinomaniyaya baxırsınız, ekran karşısında yerinizi rahatlayın. Çünkü kino dünyasına səyahətimiz başlayır. Film yaratmaq her şeyden evvel her hansı bir əhvalatı danışmaq bacarığıdır. Bu sözlerin müəllifi dünyaca məşhur olan əfsanevi Alfred Hitchcock'dır. Doğrudan da bilinir. Ümumiyyətlə, film yaradarken sen onu əhvalat kimi danışırsan. Bugün sizə həmin rejissorların ərsəyə gətirdikləri yeni filmleri, kino xəbərlərini və əsası proqramımızdan dərhal sonra izləyəcəyiniz maraqlı bir film haqqında məlumat verəcəyik. Yola saldığımız həftədə kinoprokata maraqlı filmler daxil oldu. Bu filmler arasında rejissor Dean Israelite'ın Cognitum fantastik macera filmidir. Rejissor Jennifer Kent'in Babadook Xoxan adlı qorxu filmi və Rusiya kinematografiyasının məşhur rejissorlarından olan Vera Glagolevanın İki Qadın dramıdır. Hər üç film yanvarın sonuncu həftəsindən itibarən kinoprokata daxil olur. Maraqlı seyirlər. What you need to do. Go over there and pretend like you just don't care. David has no chance with her. Shut up. I'm still right here, Chris. Are you trying to communicate with me telepathically? Continuum. Bir dəstə yeniyetmə zaman maşının yaradılmasının sirli planını tapandan sonra macera axtarışına çıxır. Right there. Look in the mirror. Dude. I can't be. Filme Dean Israelite kuruluş verir. Johnny Weston, Sophia Blake-Dalia, Amy Landeker, Johnny Watson, Alexandra Barty, fantastik komedi janrlı filmin əsas rollarını çəkir. Bir gün ad gününə baxan gənc özünün indiki yaxşını videoda görür. Bu maraq dostlara güc gələrək onlara sirli çirtücü tapmalarına gətirib çıxarır. Çirtür işte zaman maşınına ait olur. Dostlar bu maşını düzeldi, keçmişə gedərək bir çox səhvləri düzeltmək kararına gəlir. Maraqlıdır, görürsən, dəstə teenagerlər maşını ələ keçirsələr, onda nələr olacaq? Əlbəttə ki, çox əyləncəli olacaq. Əgər qaydaları kimsə pozmasa, bu pozuntu dəhşətə gətirib çıxardacaq. I'm being bullied in high school. Oh, you idiot! And I want to stand up for myself. Oh, oh, oh. You were just... I'm everywhere, bitch. I love time travel. Before the world ends, I have to fall in love. Tez bir zamanda kontinumu bərpa etmək lazımdır. Yoxsa dünya dağıla bilər. What? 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 Oh my God, what's happening? What? What? Are you seeing this? Whatever we did had some crazy ripple effects. There was a plane crash, riots, disasters. None of this happened before. Things are spiraling out of control. You didn't care that all of your friends could be hurt? Jesse's missing and no one can find David, her. David, it's me. It's me. David, it's me. No. I'm going back to the beginning. It could kill you. That's the only way to stop all this from happening. Don't shoot! In a word or it's in a look, you can't get rid of the Babadook. A rumbling sound, then three Babadook. Sharp knocks. Tənha qadın, nadinc uşaq, gecənin gərginliyi. Bu üçü dəhşətə səbəb olur. Dəhşət onları rahat bıraxmır. Nothing bad's gonna happen, Sam. Did he think that about my dad before he died? He sees things as they are, that one. Her il həyat yoldaşının öldüyü gün ve evladının doğum gününü qeyd edən ana. Lakin indi onlar yeniden üç nəfərdilər. Ana, bala ve adı ilə keçilər uşaqları qorxutduğumuz Babadook veya da Xoxan. Adətən belə hallarda insanda her cür psixoloji problemler yaranır. Belə ki, balaca Samuel'ın gözünə her yerde Babadook yaxud bizim dildə desək Xoxan görünməyə başlayır. Bir gün isə o, anasına dəhşətli Xoxan haqqında olan kitabı oxumağını xahiş edir. Həmin ana itibarən onun qara basmaları gerçəyə çevrilir. Və artıq nə ana, nə də ki bala xəyal dünyası ilə real həyatı seçə bilmirlər. Baba
want to report someone stalking me and my child. You can't get rid of the Babadook. You can bring me the boy. You can bring me the boy. Filmde S. Davis, Snowy Wiseman, Barbara West, Hayley McElhinney çekildiler. İki kadın. Cavan iradəli kadın büyük mülkədar sahiblə evlidir. Lakin o bir gün öz oğlunun müəlliminə cavabsız aşıq olur. İsti yay, dövlətli bir malikanə. İki kadın kişilərin əhatəsində. Onlardan biri gözəl və yaraşıqlı, sevgi üçün darıxan, digəri isə onun 18 yaşlı tərbiyə etdiyi qızıdır. Sevgi, ehtiras, qıskançlıq və qisas. Qəhrəmanlar sevginin aslında durublar. Və onlardan biri gözlənilməz addım atır. Rejissor Vera Glagolyeva İvan Sergeyeviç Turgenevin yaradıcılığına çox böyük ehtiram bəsləyir. Axı belə olmasaydı o bu qədər vaxtını, gücünü, pulunu onun əsərini sözbəsöz kinematografiya dilinə çevirməzdi. Düzdür, bir rejissor kimi o spesifik xarakteri malikdir. Çünki onun marağına nəyə olduğunu aid etmək çox çətindir. Dramatik janrlı filmin əsas rollarında Anna Astraxantseva, Ralph Fiennes, Aleksandr Baluyev, Silvita Stiu, Nikita Volkov və başqalar çəkirlər. Kinomaniyaya baxırsınız. 2015-ci ilə maraqlı kinopremyeralar var. Bu kinopremyeralar arasında Çətin Tapışırıq filminin 5-ci hissəsi var və C.C. Abrams'ın quruluş verdiyi Ulduz Döyüşçülər filminin 7-ci epizodu. Bu gözlənilən kinopremyeraların tarixi ilin sonuna dekabr ayına planlaşdırılmışdı. Dekabrın 18-i Ulduz Döyüşçüləri, dekabrın 25-i isə Çətin Tapışırıq'ın 5-ci hissəsi. Rəqabəti bir qədər ayırmaq üçün, yəni rəqabət olmasın deyə hər ikisi prokatı yetərincə gəlir gətirsin, topluqda özünə məxsus yerlər tutsun deyə Çətin Missiyanın, Paramount Kino Şirkəti Çətin Missiyanın 5-ci hissəsinin premiera tarixini dəyişdi. 5 ay qabağa gəlir, gericə, daha doğrusu iyulun 31-inə təyin edir. Kinomanlar sevinə bilərlər. 5 ay daha çox tez izləyə biləcəklər bu filmi. Matthew McConaughey'nin yeni obrazları var. Daha doğrusu bu obrazlar arasında Interstellar idi ki, o təqdim etdi. Mənim Ağaca filminin çəkilişini bir neçə gün əvvəl bitirib. Qarşıda isə onu yeni bir obraz gözləyir. Hazırda rejissor Əsl Detektiv teleserialı ilə daha da çox gündəmdə qalır. Bu və digər xəbərlərlə qarşıda kino xəbərdə tanış olacaqsınız. Matthew Michael Carnahan'ın ssenarisi Matthew McConaughey'nin marağına səbəb olub. Belə ki, aktyor bu filmdə baş rolu canlandırmaq fikrində. Film Christopher McDougall'ın Qaçmaq üçün Doğulanlar kitabının motivləri əsasında çəkiləcək. McDougall'ın kitabının adı isə belədir. Qaçmaq üçün Doğulanlar, gizli qəbilələr, super idmançı və dünyada hələ heç kimin görmədiyi böyük yarış. Keçmiş hərbi jurnalist olan Christopher McDougall'ın macerası bir sualdan başlanır. Ayaqlarım niyə belə ağrıyır?
McDougall araştırma zamanı Meksika ştatının təhlükəli Mis kanyonlarında Chihuahua qəsəbəsində Tarahumar adlı Hindu qəbiləsinin yaşadığını öyrənir və onların kişilərinin heç bir travma almadan uzaq yerlərə qaçmalarını müşahidə edir. Travmalardan fərqli olaraq, Chris hər dəfə fiziki travma alır və o Mis kanyona yola düşərək iki qaçan hinduların sirlərini öyrənmək qərarına gəlir. McDougall'ın bu kitabı New York Times'da 178 həftə bestsellerlər siyasına başçılıq elədi. Sonuncu dəfə Matthew McConaughey rejissor Christopher Nolan'ın Interstellar fantastik filmində tamaşaçıların görüşünə gəlib. Mənim Ağacım adlı filmin çəkilişlərini isə bir neçə gün bundan əvvəl bitirib. Aktör Will Smith Müstəqillik günü filminin ikinci hissəsinin çəkilişlərindən imtina elədi. Ona görə də Roland Emmerich Hollywood gəncləri arasında onun qədər istedadlı aktör axtarışında. Acılıq oyunlarından yaxşı tanıdığımız Liam Hemsworth əsas rollardan birini oynaya bilər. Liam Hemsworth artıq 20th Century Fox-dan filmə təklif alıb. Deyilənlərə görə əsas rolların birinə Michael Jordan da dəvət alıb. Ehtimala əsasən 96-cı ildə çəkilən aktyorlar Bill Pullman və Jeff Goldblum da filmə qayıda bilər. Roland Emmerich'in çəkəcəyi sikvelin sujet xətti sirr olaraq qalmaqda. Müsahibələrin birində rejissor bütün hadisələri baş rol ifaçılarının uşaqlarına qaldıqlarını deyir. 2014-cü ilin noyabr ayında Fox rəsmi olaraq filmin rilizinə başlayıb. Film isə 20 il sonra, yəni iyun ayının 20-si 2016-cı ilə təsadüf edəcək. Avstraliya vətəndaşı olan Liam Hemsworth Qarşısı alınmaz 2, Empire State və Paranoia filmlərində oynayıb. Lakin bütün dünyaya o acılıq oyunlarındakı Gail Hawthorne rolu ilə tanınıb. Bu il aktyoru Kate Winslet ilə bərabər Dərsi, həmçinin Jennifer Lawrence ilə franşizin sonuncu hissəsini görə biləcəksiniz. Biopic Jobs'un çəkilişlərinə nəhayət ki start verildi. Walter Isaacson'ın bestselleri əsasında çəkilən bu filmdə deyilənlərə görə senarist Aaron Sorkin heç bir əsər alamət qoymuyor. Aktyor ansamblı isə artıq dəqiqləşir. Belə ki, Jobs'u Michael Fassbender canlandıracaq. Steve Wozniak isə Seth Rogen. Danny Boyle'ın bu filmində bir sıra aktyorlar da yer alıb. Kate Winslet, Jeff Daniels, Michael Stahlberg və başqaları. Kate Winslet, Macintosh'ın marketinginə cavabda olan Joanna Hoffman'ı canlandıracaq. Jeff Daniels, Apple'ın keçmiş prezidenti John Scully obrazında olacaq. Stahlberg şirkətin əsas mühəndisi olan John Hertzfeld'i, Catherine Waterston isə Jobs'un ilk məhəbbəti olan Kristen Brennan'ı canlandıracaq. Filmdə həmçinin Zaman Patrol filmindən tanıdığımız Sarah Snook da yer alacaq. Əvvəlcədən qeyd etdiyimiz kimi, Sorkin Jobs'un biografiyasında olan 3 mərhələdən sonra ənənəvi biopiklərə xas olan tərcüməyi haldan gedib. Bu mərhələlər isə Macintosh kompüterlərinin buraxıldığı Next və Media Player iPod idi. Onun sözlərinə görə bu barədə filmdə 30 dəqiqəlik səhnə yer alıb. Layihə böyük çətinliklə üzləşdi. Belə ki, Steve Jobs'un obrazını canlandıracaq nə aktyor, nə də ki layihəyə quruluş verən rejissor tapmaq mümkün deyil idi. David Fincher'in Sony Pictures'ı sövdələşməsi baş tutmadı. Buna səbəb isə əvvəlcədən 10 milyon dollar qanarar istəyi və filmin bütün səlahiyyətlərini özlərinə götürəcəyi şərtləri oldu. Jobs roluna dəvət alan Leonardo DiCaprio və Christian Bale'in imtinası da layihəni bir kənara atmağa vadar etdi. Lakin elə o andaca Universal layihəni sözün əsl mənasında qaparaq çəkilişlər üçün hazırlığa başladı. Gənc aktrisa Emma Watson Disney kino şirkətinin çəkdiyi Gözəl və Bətheybət filmində gözəl personajını oynayacağına razılıq verib. Onunla studiya arxivdə olan bütün çizgi filmlərini kino filmlə əvəz edəcək. Bu strategiyaya isə Tim Burton'ın Alisa Möcüzələr Ölkəsində filminin uğuru təkan verib. 2014-cü ildə isə 60 gözəlin rilizi olan və baş rolda Angelina Jolie'nin oynadığı Maleficenta da səbəb oldu. Angelina Jolie isə bu filmə nə az nə çox düz 757.75 milyon dollar gəlir əldə elədi və bununla da Siçan Korporasiyasının uğurunu daha da artırdı. Bu il isə Kenneth Branagh'ın çəkdiyi Zoloşka filmi çıxacaq və Berlin Kino Festivalında təqdimatı keçiriləcək. Daha sonra isə John Favreau'nun Cəngəliklər kitabı işıq üzü görəcək.
Gözəl və bətibəti rejissoru Bill Condon, sənari müəllifi Steven Chbosky'dir.1995-ci ildə Oscar mükafatlarının təqdim etmə mərasimində həmin ilin favoritləri 5 film idi. Biri Robert Zemeckisin Forrest Gump dramı, Quentin Tarantino'nun kriminal qirayət filmi, Robert Redford'un televiktorina filmi və 4 toy və bir yas mərasimi. Eyni zamanda Shawshank'dan qaçış filmi də vurgulamaq istəyirəm, Frank Darabont'un filmi idi. 5 favorit var idi. Namizədlər sırasında isə 13 namizədliyi ilə liderli Forrest Gump filmi əldə edirdi. 13. Elə həmin il 13 nominasiyadan 6 kateqoriyada ilin ən yaxşı filmi, ilin ən yaxşı aktoru, ilin ən yaxşı rejissoru da daxil olmaqla qalib oldu. İlin favoriti seçildi. Forrest Gump dramı. Tom Hanks'ı da Oscar qazandırdı, Robert Zemeckis'ı da. Və maraqlı nüansı çatdırmaq istəyirəm. 1937-ci və 38-ci illərdə keçirilən Oscar mükafatlarının təqdim etmə mərasimində Spencer Tracy ilk dəfə idi ki, ardıcıl olaraq Oscar tarixində Oscar qazanırdı. İlin ən yaxşı aktyor nominasiyasında. Val Tom Hanks ilə təkrarlandı. Çünki 1994-cü ildə keçirilən təqdim etmə mərasimində Philadelphia filmində yaratdığı obraza görə ilin ən yaxşı aktyoru elan olundu və heç kəs gözləmirdi ki, Forrest Gump'a görə bunu alacaq. Amma Robert Zemeckis maraqlı bir tagline əsasında filmi çəkdi. İnsanlar dünyaya Forrest Gump'ın gözü ilə baxdıqdan sonra çox şey dəyişdi. Doğrudan da çox şey dəyişdi. Çoxlar üçün maraqlı oldu. Kino tənqidçilər, kinomanlar və elə bu dəyərin sayəsində məhz Tom Hanks yaratdığı obraz sayəsində ikinci Oscarını ardıcı olaraq elə 2 il ərzində dalbadal qalib oldu, laureat oldu. Yeri gəlmişkən, həmin il Tom Hanks'in də rəqibləri zəif deyildi. Morgan Freeman var idi, Nigel Hawthorne, Paul Newman və John Travolta'nı vurgulamaq istərdim. Amma yenə də Akademiya Tom Hanks'i seçdi. Baxmayaraq ki, ikinci il idi ki, Oscar'ını qazanırdı. Hal-hazırda dünya kinematografiyasında, topluluq arasında ən yaxşı filmlər sırasında öndə gedir. Və bugünkü günədək 667 milyon dollara yaxın gəlir gətirib. Film haqqında çox danışmaq olar. Filmin özünü Kinomaniyadan dərhal sonra efirimizdə izləyəcəksiniz. Hələlik isə tanıtım. ...1994-cü ilin fenomeni hesab olunan Robert Zemeckisin Forrest Gump filmi nəinki ən təcrübəli və 6 Oscar alan filmlərdən biri oldu. Eyni zamanda dövrümüzdə kinoprokatlarının siyasında 22-ci yeri tutmaqla bərabər, həm də Amerika Kinakademiyasının Kino Institutunun 2007-ci ildə apardığı sorğu nəticəsində Amerikanın tarixində ən yaxşı kino lentlərinin siyasında 76-cı yer tutdu. Bu arada diqqətinizə çatdırım, Forrest Gump 1994-cü ildə ekranlara çıxmaqla bütün rekordları qırdı. Filmin baş qəhrəmanlarını Tom Hanks, Robin Wright Penn, Gary Sinise, Sally Field, Michael T. Williamson, Rebecca Williams canlandırıblar. Dramatik janrda çəkilən filmin əsas qəhrəmanı Alabama ştatında doğulub və Amerikanı 50-80-ci illərdə öz səyahəti ilə bütün tarixin sanki bir vizual iştirakçısı kimi hər kadrı daxil olaraq həmən illərin John Kennedy-dən başlayaraq Ronald Reagan-a kimi məşhur Elvis Presley-dən tutmuş John Lennon-a kimi az çox özünün tarixdəki rolunu göstərməyə çalışdı. Filmin gedişatına Forrest Gump sanki bu qələmin insan kimi gələcəyə qayıdış etdi. Ancaq yenə All American Hero 90-cı illərin ən qabaqcıl simalarından olmağına baxmayaraq, bu personajı nə komikslərə, nə fantezilərə, nə də ki baby boomerlərə oxşatmaq olmur. Çünki Forrest Gump 40 il müddətində heç vaxt böyüməyən pak uşaq olaraq qalmaqda davam edəcək. Forrest Gump 1994-cü ildə ekranlara çıxdı. Və ümumiyyətlə, bildiyiniz kimi, hər ilin özünə məxsus tarixi filmləri olur. Tarixə nöqtə qoyub, öz sözünün damğasını vuran filmlər. Məsələn, Miloš Formanın Quş yuvasının üstlərindən uçarkən filmi ehtiraslı 60-cı illər təsvir edir. Hal Ashby-nin Gələcəkdə Orada
Acı 70-ci illərdən danışılır. 90-cı illərin isə ən yadda qalan filmlərinin biri isə məhz Tom Hanks'in iştirakı olan Forrest Gump oldu. Elə Forrest Gump'un ilk ekranlara çıxan dövründən başlayaraq Amerika nəşriyyatı onu autizm xəstəliyindən əziyyət çəkən Dustin Hoffman'ın personajı olan Yağış Adamla müqayisə elədilər. Onu da nəzərə çatdıraq ki, paradoksal oxşarlıq nəinki ümumi kinolentdədir, hətta filmin çəkilişində də özünü biruzə verdi. Çünki Yağış Adamı ən azı 5 rejissor lent almaq istəyirdi. Buna görə də filmin ssenarisi ən azı 5 dəfə yazılıb. Forrest Gump'un oxşar filmləri var. Post Reagan dövründə 80-90-cı illəri uçuruma düşən filmlər də az oynadı. Yağış Adamdan başqa 4 iyulda doğulanlar 4 Oscar alan filmi nümunə gətirmək olar. Vietnam müharibəsinin 50-nin haqqında olan bu film 2 Oscar aldı. Qadın ətri filmi. Daha aktyor Al Pacino nəhayət ki 8-ci cəhddən sonra həmin filmdəki yaratdığı obrazı görüb Oscar aldı. Bunları vurgulamaq yerinə düşər. Bunlarla bərabər Tom Hanks'in Philadelphia'da spit xəstəliyinə yoluxan vəkili canlandırmaqla Oscar namizədlərin arasında olması da vurgulanmalıdır. Buna görə də heç də 2 dəfə ağıllı dəli obrazlarına görə Oscar alması təəccüblü olmadı. Robert Zemeckis'in dramını heç də əsər və yaxud da sənət adlandırmaq olmaz. Bunu sadəcə psixoloji sosial test demək olar. Çünki Forrest Gump Amerikanların əhvalını göstərən personajlardan biridir. Məsələn, 3 illik bütün Amerikanı qaçıb dayanandan sonra o öz davamçılarına sadəcə mən yorulmuşam dedi. Amerikalılar üçün bu 90-cı illərin ixtiralarının biri oldu. Bir sözlə, Gumpizm onların ürəyincə oldu. Yer gəlmişkən, sonda vurgulamaq istərdim ki, Forrest Gump 1995-ci ildə 13 nominasiyada Oscar'a namizəd oldu, 6 nominasiyada qalib gəldi. Sən niyə ölürsən, ana? Vaxtım çatıb. Sadəcə olaraq vaxtım çatıb. Amma... Sən qorxma, əzizim. Ölüm sadəcə həyatın bir hissəsidir. Bizim alnımıza yazılan... Mən bunu bilmirdim. Amma mənim alnıma sənin anan olmaq yazılıb. Bundan gözəl nə ola bilər? Sən düzgün eləyirdin. İnanıram ki, hər şeyi düzgün eləyirsən. Tanrının sənə yazdığı taliyə əməl eləməlisən. Eyni zamanda 3 nominasiyada həmin ili Qızıl Qlobusu qazandı. Forrest Gump filmini Kinomaniyadan dərhal sonra efirimizdə izləyə bilərsiniz. Kinomaniyaya bax. Unutmursunuz, həftə içi gecə 1-in yarısı, həftə sonları saat 22:45-də ən maraqlı, ən baxımlı filmləri bizim efirimizdə izləyə bilərsiniz. Mən sizinlə növbət həftə sonunda yeni filmlərlə, yeni kino xəbərlərlə görüşmək ümidi ilə ayrılıram. Kino həyatımızın güzgüsüdür. Bu güzgüyə baxarkən ən yaxşıları sizin nəsibiniz olsun. Gecəniz xeyir.